Azərbaycanın müasir musiqi mədəniyyətinə böyük xidmətlər göstərmiş, 1980-ci illərin əfsanəvi Ozan qrupunun qurucusu və rəhbəri, muğam rock üslubunun yaradıcısı, rock'n'roll, texno-rock, reggae və rap üsluplarında Azərbaycan dilində ilk mahnıların müəllifi, bəstəkar şair Rasim Müzəffərlinin 65 illik yubileyi qeyd olundu. Yubiley konserti Sofar Sound beynəlxalq layihəsi tərəfindən Azərbaycan Dövlət Filarmoniyasının kamera və orqan musiqisi zalında baş tutdu. Bu konsert Sofar hərəkatının təşkil elədiyi bir konsertdir. Onlar belə bu cür səmimi əhval-ruhiyyə ilə konsertlər təşkil edirlər. Mənə də təklif edədilər, mən də böyük məmnuniyyətlə razı oldum ki, düzdür, indi deyirlər yubiley, amma əslində qalanda 60 yaşdan sonra hər il yubiley kimi bir şeydir. Digər tərəfdən də 65 rəqəmi bir o qədər də yuvarlaq döyüləsində qalanda. Amma 70-ə çatanacaq dünyanın için bilmək olmaz, hələ nə baş verəcək. Ona görə nağdı yerindən 65 yaşımızı qeyd edirik. Hal-hazırda layihə dünyanın 400-dən çox şəhərində fəaliyyət göstərir. Siz Londonda da, New Yorkda da, İstanbulda da Sofara rast gələ bilərsiniz. Bugünkü buraxılışımız isə xüsusi buraxılışdır. Bu buraxılışımız ilk belə xüsusi buraxılışımızdır həmçinin. Rasim Müzəffərliyə həsr etmişik, onun yubileyinə həsr etmişik. Çünki Rasim Müzəffərli gənclər arasında çox sevilir və bizdən də gənclər dəfələrlə Rasim Müzəffərlinin səhnəyə almasını istəyiblər. Biz də düşündük ki, Rasim Müzəffərlinin yubileyini keçirə bilərik. Rasim bəy də bizim təşrifimizə müsbət baxdı və bu günləri belə bir gözəl tədbir həyata keçirilir. Qeyd edək ki, Rasim Müzəffərlinin Requiem, Neylərəm, Pəncərə, Batmış Gəminin mahnısı və digər əsərləri gənclər arasında geniş populyarlığa malikdir. Məhz buna görə konsert proqramında Rasim Müzəffərli ilə yanaşı istedadlı gənc ifaçılar da onun müəllif olduğu mahnıları ifa etdilər.